bir şey deyim hörmətli tamaşaçılar. Deməli, bir gün elə acımışam Elxan. Burada yatıram, evdə də heç nə yoxdur, nə çörək, nə heç nə. Gəldim ki, bizcə belə-belə. Olan olduğu kimi gəldim, soyuducu da buradaydı. Soyuducu burada deyildi, buradaydı. Açdım soyuducunu. Deməli, şor var idi, bir də üstündə yağ var idi. Onu götürdüm, yemək istədim. Orada Minayə xala çıxdı, gördü məni əlimdə. Elə yəni, pis oldum onu. Ümumiyyətlə, burada, yəni bu məhləyə ümumiyyətlə girəndə mənim şəhə pis olurum. Ona görə çox tez-tez gəlmək istəmirəm bura. Yəni, heç bir yerdə qalmadıq. Bakıda çox qohumlarımız var idi, amma Minayə xalagilin evində qaldıq. Hamı elə bilirdi, doğrudan da anamdır. Amma ana kimi əzizsiz, Sədaqət xanım.